Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Ətrafı da tam yaşayışdır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Bura evin dəhlizi polu laminatdır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı. Və girişdə sağ tərəfdə isə qonaq otağı 4-ün 6.50-yə inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. 2 sotda inşa olunub, kürsülü və qoşadaşdır. Qiymət 78 min manat. Sənədi kupçadır, real alıcıya da indirim mümkündür. Bu və ya digər ilanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qiymət 78 min manat.